Bugünkü sujetimiz kadınlar haqqındadır. Daha doğrusu ailəsindən ayrılan kadınlar. Daim cəmiyyətin qınağıyla rastlaşan bu cür kadınlar sonradan problemlerini dəf edərək həyata qalib gələ bilirlərmi? Boşanma səbəbləri müxtəlifdir. Burada ilk növbədə sosial-psixoloji amillər özünü göstərir. Ailə başçısının məsuliyyətsizliyi, onun ailəsinə, öz övladlarına pis münasibəti ailənin qorunub saxlanılmasına maneçilik törədir. Bəzən qadın həyat yoldaşından ayrıldıqdan sonra həyatının daha yaxşı olacağına və yaxud əksinə, həyatının məhv olacağını düşünür. Beləliklə, onda həyata və insanlara qarşı inamsızlıq və ruh düşkünlüyü yaranır. Az baxdım, çox baxdım, gördüm, hər dəfədə gələn belə vurmaq, döymək, söymək, acımı kimi olacaq. Razılaşmadım hayatımla ki, mən belə həyatı yaşamaq istəmirəm səndən. Bir ildən sonra bir dənə uşaq oldu, bir qərara gəldim ki, boşanım. Boşanandan sonra daha da çətin həyat yaşadım. Ondan da betər həyatı yaşadım mən. Çox çətinliklər oldu, eyni həyat elə bir təzədən başlandı. El qınağı deyilən bir şey var. Hərə bir söz deyir. Çölə çıxmaq, cəmiyyətə qoşulmaq, hardasa bir işləmək, bir gəlmək yox. Ancaq evin içində. Qadınlar psixoloji cəhətdən özünü qiymətləndirmək hissini formalaşdıra bilmədi, öz üzərində çalışa bilmədi, peşə və hər hansı bacarıqlarını düşünmədiklərindən və hər zaman daha çox kişiyə güvəndiyindən, kişinin belə deyək, rolunu artırdığından özünü kölgədə qoyur və özünün inkişafı ilə bağlı bütün mərhələləri bağlayır və boşanma prosesində bu daha çox abarıq özünü göstərir. Yəni, bu nə olur? Qadın iqtisadi cəhətdən tam asılı olur və buna görə qadınlar daha çox kişilərə yalvarmalı olurlar, zorakılığa dözməli olurlar, boşanmış olsa belə, belə deyək, papağını götürüb evdən gedib ailəsini küçədə qoymayan kişilər indi əksin edirlər. Qadınların əmlak davası edirlər, daha çox qadını qeydiyyata salmırlar, onun gələcək həyatını sual altına qoyurlar, evladların həyatını sual altına qoyurlar və burada qadın artıq risk qrupuna çevrilir. Bu risk qrupu nədən ibarətdir? Qadın əmlakı yoxdur, evi yoxdur, peşəsi yoxdur, bəzən hüquqi sənədləri yoxdur, uşaqlarının sənədləri kifayət qədər tam hazır deyil, çünki ata bu məsələdə də öz məsuliyyətini ortaya qoyub, öz evladının belə statusunu müəyyən etmir. Bu cür məsələlər qadını risk qrupuna çevirməklə onu müxtəlif cinayətkar qruplara, o cümlədən özünün hər hansı qeyri-adekvat yaşamaq uğrunda mübarizə üçün qeyri-adekvat addımlar atmasına gətirib çıxardı. Çox az qadın ola bilir ki, bu məsələdə öz gücünü ortaya qoya bilsin, özünü belə deyək, ayaqda saxlasın və həyatını davam etsin. Qadınlar bu mübarizəyə kifayət qədər hazır deyirlər. Hadisələrə daha çox negativ yanaşması, özünü kənardan baxıb, öz potensialını bir araya toplayaraq yenidən həyata qayıtması artıq mütəxəssislərin boyuna düşür. Azərbaycanda boşanmaların sayı ilbeyli artır. Qeyd edək ki, ötən il 11.700 ailədə boşanma olub. Rəqəmlərdən görünür ki, hər il ölkədə bağlanan nikahların təxminən 13-14% boşanma ilə nəticələnir. Mən istəmərəm heç bir ailə dağılsın, istəmərəm. Əslində, qadınlar dözməlidirlər. Bəzi şeylərə göz yummalı dözməlidirlər.